Artıq təmas xətti yoxdur. 44 günlük vətən müharibəsinin nəticəsində torpaqlarımızın təxminən 30 illik işğaldan azad olunmaqla cəfəyani kəndlər və təmas xətti anlayışı da ortadan qalxdı. Ermənistan silahlı qüvvələrinin hədəfində olan Ağdamın kəndləri üçün də təhlükə artıq sovuşub. Hündür-hündür tikilən bu istinad divarları isə artıq heç bir təhlükədən qorumur. Çıraqlı kəndi təmas xəttinə yaxın yerləşən ən yaxın yaşayış məntəqələrimizdən biridir. Vətən müharibəsindən sonra kənd tamamilə təhlükədən azad edildi. Ancaq Çıraqlı kəndi atəşkəs dövründə erməni postlarına olan hissəsində bu cür istinad divarları çəkilmişdi ki, gördüyünüz bu istinad divarları sakinləri düşmən gülləsindən qoruyurdu. Təxminən 3 metrə qədər hündürlüyü olan bu istinad divarlarına artıq ehtiyac yoxdur. Çünki Azərbaycan ordusunun şanlı qələbəsindən sonra ermənilər Ağdamı tərk elədi. Çıraqlı kənd sakinləri deyir ki, indi əkin sahələrində rahat işləyirlər. Kəndin bir neçə yüz metrliyində olan erməni postları isə indi Azərbaycan ordusunun nəzarət altındadır. Yəni biz mümkün deyildi ki, biz hər hansı bir tərəfə çıxsaq, kəndin alt tərəfinə də, üst tərəfinə, hansı tərəfinə çıxsaq belə erməni bizi hədəf alır. Şükürlər olsun Allaha, artıq Qarabağ qayıdıb, hər şey öz qaydasındadır. Vaxtı ilə ermənilər kəndi intensiv atəşə məruz qoyduqlarından sakinlər əkin sahələrində gecələr işləyirdilər. Hazırda azad və təhlükəsiz həyat yaşayan kənd sakinləri düşmən gülləsinə tuş gəlmədən təsərrüfat işləri ilə gündüz də məşğul ola bilirlər. Onları bu təhlükədən qoruyan istinad divarları isə indi sadəcə keçmiş həyatlarından bir xatirə olaraq qalır. Onlar bir yaxın 4 il, 5 il. Nə məqsədə çəkdilər onu? Yəni, həm sərət kimi çəkdirək ki, güllə aşağı səviyyədə gələndə deyməsin, bariyə deyəsin, kişinin yerə də belə. Vətən müharibəsində qazandığımız zəfər keçmiş cəfə kəndində yerləşən kəndlərə əmin amanlıq gətirib. Tərtər rayonun bəzi kəndlərinin sakinləri də müzəffər ordumuzun qələbəsindən sonra arxain şəkildə öz gündəlik işləri ilə məşğul olurlar. Vətəndaşları qorumaq üçün tikilən bu divarlara indi ehtiyac qalmasa da, sakinlər bu divarları sökməyin tərəfdarı deyirlər. Bir zaman onları qoruyan bu divarları indi sadəcə evlərinin hasarı kimi istifadə edəcəklər. Bəli. Çəkilmişdi o divarlar? Biz cəmata görə, cəmatın dişdiyinə görə, yəni belə salamat qalmağına görə. Divarlar ehtiyac olmadan təhlükəsiz həyat yaşayırsınız? Hə, də təhlükəsiz. Bu divarlar bizə lazımdır, ehtiyacdır. Şuralar çıxırıb, baxırıq hər tərəfə, yaxşıdır. Hazırda əvvəllər neytral ərazi kimi bilinən sahələr minalardan təmizlənir. Proses başa çatdıqdan sonra bu sahələrdə taxıl əkiləcək. Bu da kənd sakinlərinin rifahını daha da yaxşılaşdıracaq. Şamxal Cəlloğlu, Ruzana Kərimli, Loğman İsmayılov, Xəzər Xəbər.